Çatdım ürəyimi yardım. Biraz keçmədi, o da bürüşdü. Qəm yükümlə qəm tərəsini qırdım. Adım rekordlar kitabına düşdü. Bir vaxtı səni çox sevərdim. İnan ki, dərdindən mən düşdüm xəstə. Bir vaxt mənə gətirib verdiyin günləri İndi gətirib qoysam məzarımın üstə. İndi görsən bir söz deyərdim. Yenə əvvəlki dək qayıt gəl mənə, səni görəndə göz yaşımı gizlədərdim. Elə bu səbəbdən yaxşı adı verdim sənə. Mən sevgini arsan sanırdım. Dərk etdim, anladım, qəliz oldu. Yağış da yağdı, yağdı, axırda böyük bir dəniz oldu. İndi dəniz adı verdim sənə. Ümidlərim deyərdim, biz orlayıq oranı təmizdə. Bəs indi nə oldu, niyə belə oldu? Ümidlərimlə batdım əmən dənizdə. Mən sevgi oduna düşüb hər gün yanıram. Niyə sən mənim kimi düşüb yanmırsan? Mən sənin hər şeyinə inanarkən, sən mənim sevirəm sözümə inanmırsan. Düzdür dərk etdim, amma bilmirəm səbəbi. Sən mənə nə üçün inanmırsan, bəlkə də hərəkəsinə fələk vaxtı dedik. Bu nə hərəkət, utanmırsan? İndi otur, sənə fikirləşirəm. Hiss edirəm ki, mənim üçün səhər həm gecəsən. Cəldim dedim, səni sevirəm, dedim, sağ ol, sən necəsən?